Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Ötən gecə əməkdar artist Ağdadaş Ağayevin ölüm xəbəri yayılıb. Hacı Nuran bu xəbərlərdən sonra Türkiyədə müalicə alan sənətçini ziyarətə gedib. O sosial media hesabında Ağdadaş Ağayevlə fotolarını paylaşaraq vəziyyətinin yaxşı olduğunu yazıb. İnsanın hissləri ilə oynamaq olmaz. Reytik naminə kiminsə milyonlarla pərəstişkarını, ailəsini üzmək olmaz. Bir çox saytlar Ağdadaş Ağayevin ölüm xəbərini tirajlayır. Hazırda onun yanındayam. O bu xəbərlərə baxıb gülür, amma gözlərinin dərinliyində təəssüf hissi olduğunu görürəm. Ürək-dirək verir, fikir verməməyi xahiş edirəm. Bəzi sayt rəhbərlərinə bildirirəm ki, Ağdadaş Ağayev sağ-salamatdır və hazırda müalicəsi də davam edir. Həyat yoldaşı mən də yanındayıq. Narahatçılığa heç bir əsas yoxdur.